UEFA Konferans Ligasında təmsilçilərimizin rəqibləri müəyyənləşib. Mübarizəyə ikinci təsdifat mərhələsindən start verəcək Neftçi Kiprin Aris komandası ilə qarşılaşacaq. Tərəflərin ilk görüşü Limassol şəhərində baş tutacaq. Ötən mövsüm Azərbaycan çempionatını 4-cü yerdə bitirən və ölkə kubokunun finalına qədər irəliləyən Zirə İsrail klubu Makkabiyə rəqib olub. Paytaxt təmsilçisi ilk maçını doğma divarlar arasında keçirəcək. Qəbələnin də ikinci təsdifat mərhələsində yarışacağı kollektivin adına aydınlıq gəlib. Klubumuz Macaristan çempionatının 4-cüsü Fehervarla oynayacaq. Qeyd edək ki, Konferans Liqasında ikinci təsdifat mərhələsinin qarşılaşmaları iyulun 21-i və 28-inə nəzərdə tutulub. Əlavə edək ki, Çempionlar Liqasında Polşa Lexi ilə qarşılaşacaq Qarabağın mərhələ adlayacağı halda hansı komanda ilə oynayacağı bəlli olub. Qələbə qazanacağı təqdirdə Köhlən Atlar ikinci təsdifat mərhələsində İsveçrə Sürixi ilə münasibətləri aydınlığa gətirəcək. Bu etapın görüşləri iyulun 19-undan 27-sinə dək keçiriləcək.